gördünüz siz, əziz tamaşaçılar. ATV telekanalında gündən günə proqramı başladı. Nə başladı? Sürprizlərlə dolu bir proqram təqdim etmiş olacağıq sizə. Günlər ötür birəm-birəm, bir uğurlu yol gedirəm. Əldə qələm, dizdə varaq, bizə qalan bugünkü proqramımızdan xoş anlar, xoş dəqiqələr olacaq. Bugün çox sevilən insanları dəvət etmişik proqramımıza, həmişə olduğu kimi. Bugünkü proqramımızda məşhurluqları ilə yanaşı, həm də bağları olub, bağbanlıq eləyən incəsənət xadimlərimiz proqramımıza təşrif buyurublar. İlk qonağımızı böyük məmnuniyyətlə dəvət etmək istəyirəm. Torpağa bağlı olan bir insan, ən ümdə, ən vacibi, hər zaman xasiyyətində olan müsbət insani keyfiyyətləri ilə fərqlənən, seçilən Yeganə xanım Mürsəlova proqramımızın qonağıdır. Yeganə xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Görməyimizdə sizi çox-çox şadıq. Səfa gətirdiniz. Təşəkkür edirəm. Hər vaxtınız xeyir olsun. Sən hər vaxtın xeyir olsun. Bizi izləyən bütün tamaşaçılarımızın hər vaxtı xeyir olsun. Bu isti yay günündə hamıya gözəl bu günə həftə sonu arzulayır. Yay havası var. Onu çox gözəl edir. Hələ yaz fəslini başa vurmamış, artıq yay havası hiss olunur. Əkbər, uşaqlıqdan düzdür. Payız ayında doğulsam da. Amma deyir ki, Allahın mövsimləri də hamısı bir-birinə, hər deyir mövsimin öz gözəlliyi var. Amma mən yazı o qədər çox sevirəm. Elə bir ki, balaca bir uşaq oluram, mən yazı olanda. Ona görə o bahar abu havası hiss olunur sənin xasiyyətində. Çox sağ ol, Əzim. Səfa gətirdim, buyur, əllər zəhmət olmasa, növbəti qonağımızı da dəvət edim. Əslində bu insanın çılğınlığı, emosiyası hansı dərəcədə, hansı həddədirsə, inanın, ifası zamanı da heç vaxt xasiyyətində olan keyfiyyətlər ifasından yan keçmir. Skripkanı dilə gətirəndə elə bir hal yaşanmır ki, onun simləri yerindən qopub düşməsin. Çox pozitiv. İsmailov Ceyhun, bizim dilimizcən desək, maestralı dəvət edirəm. Xoş gəlmirsən, Ceyhun bəy. Səfa gətirmirsən. Görməyimizə çox-çox şadır. Xoş gördü. Əkbər sizi xoş gördü, Yeganə xanım xoş gördü. Və gözəl yaz günlərində bütün xalqımızı salamlayıram. Və bu gözəl Ramazan bayramı ərəfəsində də xalqımızın dünya müsəlmanları Ramazan bayramı təbrik edirəm. Sizlər də xoş gördü. Qoşuluruq, çox sağ olun, xoş sözlərindən görəm. Məsafə saxlamaq, əlindən görüşməmək, bu qaydalar öz səddində, öz dərəcəsindədir. Nə qədər məsafə saxlasaq, əllə görüşməsək, o qədər də tez bir zamanda biri-birimizə qovuşmuş olacaq, bərabər olacaq, cəm olacaq, yəni belə uzaq düşməyəcək biri-birimizə. Əslində elə bu halda yox, ümumiyyətlə elə həmişə məsafə saxlamaq lazımdır. Ünsiyyətdə, münasibətdə. Onda deyir, başın sakit olur. Tam doğru vurguladım. Canım da sağlam. Canım da sağlam olur. İfası ilə dəvət edəcəm onun. Hər zaman proqramlarımızda öz maraqlı açıqlamaları ilə çıxış edəm və bugün də bağbanlığından söhbət açacaq İlahə İbadova ifası ilə buyurur. Xoş gəldiniz, səfa gətirdiniz. Gününüz aydın.
Təşəkkür İlahə xanım, xoş gəldiniz. Xoş gəldiniz. Görməyimizə çox-çox şadıq sizi. Mən ilk öncə salamlayıram hamınızı, bütün qonaqlarımızı, sizləri və bütün bizi izləyən tamaşaçılarımızı. Gününüz uğurlu başlasın, uğurlu olsun. Gözəl yaz günüdür. Artıq yaya belə deyək də keçid alırıq. Yayın ilk günlərini. Mən özümə həmişə yaz yay hesab edirəm deyə fərq eləmir. Və çöldə deyim gözəl günəş var. Bəli, o gözəliyi bugün bizim proqramımıza da sirayət edəcək. İnşallah ki, 100%. Yəni çöldən içəri gəlirsə mütləqdir bu. Xoş gəldiniz, səfa gətirdiniz. Buyurun, əyləşin. Deyir, 100 dəfə eşitməkdənsə bir dəfə görmək, əziz tamaşaçılar. Bugün elə proqramın da əvvəlində söylədim ki, bağban məşhurlarımızdan söhbət açacaq. Gəlin, baxaq görək bizim maestro Ceyhun öz bağında necə bağbandır. Ümumiyyətlə, burada bütün iri ağacların hamısı mənim atam o vaxt əkib. Sonra da bəzilərin, bir çoxlarını mən əlavə eləmişəm. Özdə mənim biraz şlank daşımağı xoşlamadığıma görə, görürsünüz, hər ağacın dibində krant var. Hər ağacın öz suyu var. Görürsən, alça ağacıdır. Artıq yetişmək üzrədir. Sadəcə olaraq biraz tuş-tuş da yeyirik. Əsmər xanım, gəl. Görürsünüz bu gülləri? Bunlar Taskansa gülləridir. Bu Taskansanın göy rəngidir, reyhana oxşayan rəngidir. Bu isə qırmızımtıl rəngidir. Bu qırmızımtıl rəngilləri mən özüm qələmə eləmişəm bura. Taskansanın göy və qırmızı, necə deyərlər, budaqların uclarından qələmə eləyəcəm mən. Onlar da ki, artırmaq nöqtəyi nəzərdən. Görürsünüz, bayaq kəsdiyimiz güllər. Bunları belə eləyirik. Mütləq bunun kökünü çəpəki kəsirik. Çəpəki kəsirik. Burada yer açırıq bununla və bu gedir ora, üstü örtülür. Əziz dostlar, gördüyünüz bu hissə hələlik belə deyək də laboratoriyadır, açıq havada. Çünki buranı biraz külək tutmur. Mən deməli burada nə eləmişdim? Fevral ayında bizim bağda yaxşı tutan ağaclardan mən qələmlər kəsmişdim. Bax, bu gördüyünüz xar tutdu, bu da qara tutdu. Mən bunları kəsib bastırmışdım ki, gələcəyinə xar tutdan bunlara calaq vurum. Bunlar şah tutdu. Şah tutlar da tutub, fikir verirsiniz. Bax, burada görürsünüz, bir dənə alma, armud ağacımız tutub, alma tutub. Burada da balacalar. Bunlar hamısı fevral ayında kəsilib, bir gün suda qalıb, ondan sonra vurmuşam meşə torpağına. Və inşallah bunlar, yəqin ki, bir iki illik ağac olandan sonra bunları bastıracam yerə. Müxbirimiz Əsmər xanıma təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Doğrudan da əbəs elə deməyiblər ki, istedadlı insan hər tərəfli istedadlı olur. Ceyhun, maşallah olsun, 10 barmağının 10-unda da mərifət var. Əslində, həvəs bir yana, amma mən indi baxanda sujətə görürəm ki, həvəsdən də bir yan keçsək belə təmkin, səbir, hövsələ də tələb olunur. Ümumiyyətlə, Əkbər, mən sizə deyim ki, bu, təbii ki, irslə, genlə gələn bir məsələdir və uşaqlıqda biz rayonda, la belə şəhər Sumqayıtda doğdum, biz elə ağac əkəndə filan eləyəndə, amma bu sirləri elə bağ qonşularımdan da öyrənmişəm. Calaq eləməyi, göz calaq var, çiv calaq var, məsələn, mənim gül işinə məşğul olan dostlarım var, hamısına buradan təşəkkürümü bildirirəm. Bilirsiniz, İnsan, həmişə mən yaşlı kişilərdən eşidirdim ki, ağac əkirdilər, deyirlər, bəlkə məsələn ömrümüz də yetməsə buna, nəvələr filanlar bunun meyvələrindən ağacın kölgəsində. Həm də təbiətlə təmasda olmayan musiqi xadimi, incəsənət xadimi mən belə tanımıram. Çünki bütün musiqi sevər, hətta aktorluqda, heykəltaraşlıqda və digər aspektlərdə olan insanlar, təbiət bizim birinci ilham mənbəyimizdir. Biz suyun axmasından, ağaclara su gedir, ağac sənə minnətdar, dilsiz ağızsız ağac sənə minnətdar olur ki, sən onu kölgədə suluyursan, gün altında sulasan yanar. Məsələn, biraz görəndə ki, ağacın yuxarısı artıq qavşayıb, yaz keçəndən sonra onu buduyursan, yekə ağacları dərmanlamaq olmur, aşağısında ocaq yandırırsan ki, tüstüsündən cücülər ölsün, böyük tut ağacların. Ağacların dibində, məsəl üçün, yay vaxtı, yaza dönəndə ağacın rəşxənə
kökünü yiyen qurtlar olur. Onların öz dərmanı var, bunların öz dərmanı. Ama təbii ki, mesela orada laboratoriya hissəsini gördüğümüz yerdə o meşə torpağıdır. Aha. Bizim bağımız Abşeron qumlarıdır. O meşə torpağı. Abşeron qumunun öz spesifik ağacları var ki, bitir, hayasız kimi bitir. Meşə torpağının öz spesifik ağacları var. Hələ ki, mən bunları öyrənirəm ki, mən necə eləyim ki, bunları alındırım. Çünki dünyada bu dəqiqə baş verən ümum global ekoloji problemler müəyyən ağaclara da öz təsirini göstərib. Ceyhun, mən indi özüm-özümdə belə bir qənaətə gəldim ki, sən ifa eləyəndə nəinki çox sayılı tamaşaçılarımız, hətta o bar verən ağaclar da dilsiz bayaq vurguladın, onlar da sənə alqışlayırlar. Mən ifanı alqışlasınlar, təşəkkür edirəm və fürsətdən istifadə eləmək istəyirəm. Bugün Ekologiya və Təbii Sərvətlər Nazirliyinin işçilərinin peşə bayramıdır. Mən onları da təbrik edirəm böyük həvəslə. Niyə yaxınam bu sahəyə? Çünki mənim bibimin yoldaşı 35 ildən çox Ekologiya və Təbii Sərbətlər Nazirliyində çalışır. Mamedov Mamed müəllim, buradan salamlayırıq. İnanız ki, ovçuluqdan tutmuş, çiftçiliyə qədər hər bir şeyi o görsədib yolun yorana. Biz də təbrik edirik. Ona görə də mahnımız gəlsin. Buyur, buyur əzizim, dinləyirik səni. Səslənsin ifa. Haramsan yar haramsan, dağların maramsan yar haramsan. Ay güzel haramsan yar haramsan, kaşları karamsan yar haramsan. Gözlerinden gözlerinden
Təşəkkür, təşəkkür. Mahnıların ritmi bir-birini üstləyir, ona görə ovqat birə yüz yüksəlməkdədir. İlahə xanım, bilirik ki, sizin də bağınız var. İndi bir bağban xanım kimi, deyirlər, ümumiyyətlə, o kəsin ki, bağında ağaclar var, o səhər tezdən oyananda mütləq ağaclarla salamlaşır. Çünki ağaclar canlı olduğuna görə insanın energetikasını, aurasını hiss etməyə bilməz. Var xasiyyətinizdə belə bir vərdiş? Əkbər, söyləyim ki, mən hətta dipçəkdəki güllərlə belə deyə əzizləməyəndə solur. Valla, bu belədir. Bir neçə dəfə sınamışam, yəni elə bir gözəl, möhtəşəm bir alıb gətirmişəm dipçəki. Bir-iki gün elə olub ki, yəni ondan maraqlana bilməmişəm də. Salam, durmuşam ki, səhər günü saralıb. Amma hansı günü ki, belə deyək də, salamlayıram, su tökəndə başını sığallayıram, valla böyüyün, inanın ki, hər bir canlı hiss edir, bəli. İndi biz əyanı şəkildə də bunun şahidi olacaq. Mənim yaman işlədim. Buyurun. Mən özüm də təbiəti çox sevirəm əslində. Yəni, təbiətsiz bilirsiniz ki, biz sənət adamları təbiətdən ilhamlanırıq, yaşıllıqdan ilhamlanırıq. Və görürsünüz, bugünkü gündə də çalışıram ki, daim açıq havada olum, həyat evində olum və gözəl bitkilər, yaşıllıqları hər bir insan mənə elə gəlir ki, öz əli ilə əksə, yaratsa daha maraqlı olur, zəhmətini çəkəndə daha maraqlı olur onun üçün. Və istəyirəm, göstərim bu. Qızıl gülü özüm əkmişəm. Hələ ki, sulanmışıq. Ağ qızıl gülüm var. Görürsünüz, bir dənə çiçək açıb. Çalışmışam ki, buranı məhz qızıl güllərlə, gözəl güllərlə, rəhli güllərlə bəziyim. Bax, bunu da sevirəm. Çalışmışam. Əkmişəm, bu gələndə həyata balacaydı. Artıq, maşallah, böyüyüb. İstəyirəm, bax, beləcənə. Sarmaşıq kimi dolasın bax buranı. Səhər-səhər bağa girdim, nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban. Əl uzadıb bir gül dərdim, əl uzadıb bir gül dərdim, nə bağ bildi, nə də bağban, nə bağ bildi, nə də bağban. Düzü. Torpağımız, Azərbaycan torpağının hamısı mümbitdir, amma elə belə deyək də, zonalarda torpaqlar var ki, hətta belə deyək, sulyanda torpağı canına çəkir, quruluğu tez verir, amma məhz bu torpaqda mən 3 gündən bir suluyuram ağaçları və gördüyünüz kimi artıq yerdə də əkillər var müxtəlif. Bax, 3 demək calaqdan ibarətdir. Böyüyəndə meyvələri verəndə artıq maraqlı olacaq. Baxın, bax, burada calaqları demək əkilibdir. Artıq, bax, baxın, bağlanıbdır. İnşallah ki, böyüyəndə maraqlı bir meyvəli bar verən bir ağac olacaq. İnşallah böyüsün, bar versin. Dəvət eləyərik, gəlib dadına baxarsınız. İlahə xanım, əhsən minəsən, bilirsiniz niyə? Çünki sujetə baxanda hiss olunur ki, ədəli-dədəli şəkildə, belə ağız dolusu, elə danışırsınız ki, hər şeydən xəbəriniz var. Yəni, hala xətrin qalsın deyə o güllərin, çiçəklərin, ağacların ətrafında belə boşuna gəzib dolanmırsınız. Sözün açığı, indi düzü biz xanımlar çalışırıq ev işlərini görək. Həyəti olanlar, mən arzu eləyirəm ki, hər kəsə, yəni o deyə yaşıllıq qismət olsun, gözəl təbiət. Həyət ev olanlar təbii ki, az da olsa, çox da olsa, yəni maraqlanırlar. Qadın xanımlara qalmış olanda, bağ-bağat, istər-istəməz ən azından bilirlər. Və təbii ki, bildiklərim də var, bilmədiklərim də var. Deyir, bilmədiklərim də bilənlərdən öyrənirəm. İndi bilmirəm nə dərəcədə alınır, amma yaxşı inşallah dəvət reliefə baxıram. İlahə xanım gəlin bağın reliefi biraz Abşeron digər bölgəsindədir. Bəli. Biz ayrı tərəfdəyik. Relief sırf başqadır. Yəni torpaq biraz bərkdir. Biraz fərqlidir, hə. Orada məsələn bax gilas yaxşı tutur. Gör necə hiss edir. Gilas yaxşı armuddur. Gilas məsəl üçün çox kaprizli bir ağacdır. Bizim bağda gilas 2 il, 3 il bitir, sonra başından çürümə verir. Əriyidir gilasdır, bunları üfürə-üfürə saxlayırsan. Amma maşallah orada gilas. Bizdə də ərik var idi, gilasların başqa növləri var idi. Yapon əzgili hətta deyim ki, hə. Yeganə xanım, sizdə necə
necədir? Özünüz bağa baxırsınız, yoxsa ki bağbanınız var? Yox, bağbanım yoxdur. Əkbər, sən bilirsən ki, məndə yalan yoxdur. Ümumiyyətlə, mənim bağım yoxdur. Aha. Bağım yoxdur, amma gülləri yaşıllığın dəlisiyəm. Bu, harada gedirəm, görürəm, gözəl ev üçün, bahalı çiçəklərdə, çiçəklərdə satılırsa, o gülləri alıb gətirəm, anam onlarla danışır, söhbət edir. Bir də görürsən ki, sakitçilik deyib də səhərsə, bilir, qızım, necəsən, sabahın xeyir. Deyirəm, mən hələ indi durmuşam, anamı görməmişəm, o bir otaqda. Gəlib görürəm ki, elə güllər var ki, onlar ayda bir dəfə sulanır, elə güllər var ki, həftədə bir dəfə sulanır. Hətta qışda indi anaha çıxan baxır, öpürəm bütün anaları, anam babaşda olmaqla. Çox sevir Əkbər, sənin verişbirin heç birini qaçırmır. Allah sevsin, ona çox sağ olsun, demək, salamlayıram. Demək, hər dəfə gülləri xəstələnəndə üzülür, özü də xəstələnir. Düşürəm, onların dərmanları olur da, bir də görsən yarpaqlarına vurmaq üçün. Bunu 2 il içində öyrənmişəm ki, güllər qrip olurmuş. Xəstələnirmiş güllər. Həmən o aldığım gül tükanlarına gedirəm ki, bəs bu gül saralma getdi, yarpaqlar bir də görsən ortadan belə haçalanır. O evdəki süs güllər. Deyirlər ki, yəni xam, o qrip olub. Valla onların dərmanları uşaqların dərmanından daha bahadır. Alıb gətirir. Sonra onları anam təmiz, belə deyim də, hər gün əlimizi, üzümüzü yuduğumuz krantik, onları öz içdiyimiz sularla, elə güllər var, onlar onun içində saxlanır. Bax belə, gülü sevirəm. Bax gör, masamızı ən gözəl gözəlliyi verən alətdən sonra ikinci çiçəkdir. Ax çiçəyimə də təşəkkürümüzü, minnətdarlığımızı bildirik, hər zaman bizə iltifat göstərir və növbə yenə də musiqinindir. Əziz tamaşaçılar, bu dəfə isə İlahə, yenə də səni ifan eşidəcəyik. Buyur. Yerimizdə də olsaq oynayırıq. Bəli, bəli, buyur. Kemer kurşarsan, duymayın.
sən, həm İlahə xanım, indi İlgənə xanım etraf elədi, bağı yoxdur. Bu sahədə peşəkarsız. Müqəddəs kitabımızda da qeyd olunur ki, hansısa ağacların adları, o xurma ağacıdır, zeytun ağacıdır, mütləq şəkildə bu ağacla, əncir ağacıdır, müqəddəs ağaclardan sayılır. Sizin təbirinizcə, ümumiyyətlə, bağda mütləq şəkildə hansı ağaclar olmalıdır? Yəni, o ağac olmasa, o bağ deyil. Mən belə deyim də, birincisi, mənim fikrimə gələndə artıq o qədər bir... Yaxın 30 ilə yaxın praktikabat eləmişəm ki, istədiyim ağacı əkməklə də o bitmir. O torpaq relief məsələsi var, coğrafi mövqi məsələsi var. Baxmayaraq ki, 11 iqlimin 9 Azərbaycandadır. Bəli, yəni bağın harada yerdir, düzdür. O dağlıq rayonda, İsmailidə, Qəbələdə olsa bilərsən ki, burada bağ ağacılar bitir. Məsəl üçün, Abşeron torpaqları, Dəniz Qırağı, Novxanı, Saray Masivi başqadır. İlahi xanım gildə, Bilgəhdə, Binə tərəfdə başqadır. Mən belə fikirləşirəm ki, hamı istəyir ki, bağında meyvə ağacları olsun. Bəli. 100% ki, tut, əncir, gilanar, üzüm, bunlar bağın canıdır. Bunlar özü bitir. Narda xüsusilə. Narda, bəli. Göy-göyərtinin məsələn öz yeri var, amma məndə bir hissə var qabaqda. Orada həmişə yaşıl ağaclar var. Mən xoşlayıram ki, gözümü qabağında olan ağaclar il boyu eyni rəngdə olsun. Orada Phoenix palmalar da var, Lənkəran çay palması da var, İtalyanski palma da var, Utinia da var, Fatinia da var. Sağ olsun buradan dostumu, reklam olmasın, Hacı Hikmət dostumu məni öyrədib hamısına. Bilirsiniz, artıq biz onları əkmişik, onlar o torpaqda bir 15 il tutub, yenisini əkmirik, biz onun balasını orada artırırıq. Çünki o deməkdir ki, yəni bu torpaq bu ağacı qəbul edir. Çünki torpağın altı, bilirsiniz də, Abşeron başdan ayağa neft, mineral sular, duzlu göl filan, torpağın altından gillər gedir. Daxili suxurlar var, magmatik suxurlar var yerin altında. Yerin litosfer hissəsidir, səfər əmləmsə, biz atmosfer, biosfer, litosfer hissəsidir. Buna görə də torpağa ağac kökü gedəndə gedib gilə çatanda, ağac başından başlayır çürümə verməyə, kəsirsən boynundan ki yana versin. Yəni, artıq öyrənmişik bunları da. Gör, gör. O dəqiqə hiss olunur ki, bu insan coğrafiyanı da dərindən bilir. Mən bana ceyhunu aparacağım, nə baxsa. Doğrudan, əslində o bağın harada olmasından da. Önəmli, yox. 100% Əkbər müəllim, inanırsınız ki, bizdən 3 bağ o tərəfə dostumun həyətində Lavrovu Lispitir. 5 mərtəbə boydadır. Dəfnə yarpağı 5 mərtəbə boydadır. Mən illərdir onu əkirəm. Biraz bitir, getmir. Biraz nə gübrəlikdir, nə ağaca qulluqluqdur. Ağac yerini sevir. Ata-babada belə bir söz var. Deyir, bu ağac görürsən ki, inkişaf eləmir, obrisilərdən eyni vaxta gəlir, eyni yaşdadır. O deyirlər ki, ağac yerini sevmir. Ağacın yerini dəyiş. Ağac sevir ki, külək tutmayan tərəfdə olsun. Ağac sevir ki, biraz su olan tərəfdə olsun. Ağac sevir ki, ağaca həmişə gün düşsün. Yekə tutun ətrafında ağac əkəndə görürsünüz ki, bitmir. Çünki tut ağacı tez böyür, qoymur günün şualarından o ağac qidalansın. Ona görə də hər şeyin öz yeri var. Bəzi kaprizli müğənnilər kimi də, o da özünü qoyur. İlahə xanım, deyirlər, o xanımların ki, əlində duzu olmalıdır xorayı bişirəndə ki, xorayı dadlı çıxsın, ləzzətli olsun, ağız dadına uyğun gəlsin. Ağacı əkəndə də, bitkiləri də əkəndə gərək sənin əlin gətirsin. O ağac tutarlı olsun, kök atsın. Yəni, hiss eləmişsinizmi ki, sizin əliniz bu işdə gətirir, yoxsa ağacları başqalarına əkdirirsiniz? Deyim ki, belə də var, belə də var. Yalan, yəni, gizlətməyək də. Biz həmişə, yəni, indi bu, yəni, şəraitinə bağlı ki, evdə oluruq, məşğul oluruq. Yəni, ora-bura çox qaçırıq. Olan günümüzdə var evdə, olmayan günümüzdə. Ancaq bir şey bilirəm, Əkbər, mütləqdir. Nəyi bişirirsən, nəyi əkirsən, nəyi bilmirəm, böyüdürsən, sevgi ilə yanaş. Yəni, mümkünsə şeydir ki, onu əkəsən, onun başını sığallayasan, danışasan. Adi deyir ki, evə gəlirsən, evə gələndə evə də salam vermək lazımdır, yəni boş evə girdinsən. Yəni, bu, mən deyim ki, bəzən biz bəzi şeylərə inanmırıq, deyirlər ki, belə bir deyimlər də var da, hər şeyin qulağı gözü var. Əşyanın belə qulağı gözü var, yəni, bəsləyərsənsə, hər şeyin və ona görə də bəsləmək lazımdır. Qulaq görməsə, ən azı göz görür. Göz yeri görməsə, qulaq eşidir. Yəni, bunların hamısı mütləqdir ki, sevgi ilə olsun. İndi mən bilmirəm, bu bağbanlıqda yaş təcrübəsi olmalıdır yoxsa yox, amma adı soy adından, soy adı da adından olan bizim xalq artistimiz Səməd Səmədov da bağa çox bağlıdır. Gəlin, onun da bağbanlığından xəbər tutaq. Təbiət gözəlliyi sevir. Bu gözəlliyi qorumaq üçün isə ona baxmaq və qulluq etmək lazımdır. Ona görə deyirlər ki, bağa baxarsan bağ olar, baxmasın da dağ olar. İzləyək görə Səməd bəy öz bağına necə baxır. Müzik
ATV kanalı hoş gelmişsiniz. Fasfahi bağlarına, Fasfahi sakinlerin adından bütün Azerbaycan halkımızı yüreğinden salamlayıram. Yüreğimiz ne işleyir? Göğerti, göğerti, meyve, terebez, her şey var benim bağımda. Pazara ihtiyaç yoktu. Bakıda Liboya olan benim xatirimi işleyir. Çünkü ben Bakılı balasıyam. Bakıda konakları baba böyle samovar çayıyla kabul edirlər. Demek ki bunu heleri koyun bura. İndi kalkar yukarı. Bir tane bu ağaca bakın. 25 yıl bundan qabaq bunu ben özüm ekmişim bura. Bakın. Elə buranın gözəlliyi bu xan çınarıdır. Demek ki karşında tut ağacıdır. Tut ağacı. Tut ağacı boyunca tut yemedim doyunca yar xəlbətdə gördüm ay can ay can danışmadım doyunca və mənim bağımın ən maraqlı ən maraqlısı bu itlərdir. Mənim sakitliyimi qoruyan. Özümüz görürsünüz də. Özümüz görürsünüz. Səmənin bağı belədir. Təbiəti sevən adamam mən. Həm təbiəti, həm insanları sevən adamam mən. Səməd müəllim, çox-çox sizə təşəkkürümüzü bildiririk bu pozitivliyə görə, bu xoş əhval ruhiyə, xoş ovqata görə. İnanın səmimiyyətimizə, yeganənin sözü olmasın. İstədiyi elə proqramdan çıxan kimi həmən sizin bağınıza üst tutar. Mənə maraqlı gəldi ki, Səməd müəllim də bu pozitivliyi nədən irəli gəlir? Mən deyim sizə. Mən deyim. Deyin. Səməd müəllimi burdan salamlayıram, ailəsi ilə bir yerdə balalarla. Papa, səni salamlayıram. Səməd müəllimdə olan bu pozitivlik ondan irəli gəlir ki, Səməd müəllim 7 yaşında skripkaya gedib. Bəlkə də bunu yaxınlar heç kim bilmir. Səməd müəllim 7 yaşında skripkaya gedib, skripkanı oxuyub, ondan sonra bilirsiniz ki, o sintezator da bilir, səs sistemində bilir və təbiət sevə bir kişidir. O dəfə də danışırdı, deyir, Ceka, inanırsan, basseyni özüm yumuşam, hazırdır. Əlbəttə lazımdır. Salamlayırıq buradan Səməd müəllim. Bir önəmli bir cəhət də burada. Səməd müəllim, Allah bütün bəylərimizin xanımlarını qorusun. Səməd müəllim o qədər gözəl həyat yoldaşı var ki, xanım. Bir də o enerji, Səməd müəllim, bax, o gözəl yanındakı xanım və nəvələrindən. Allah onları ayırmasın, hər zaman mehriban olsunlar, xoşbəxt həyat sürsünlər. Səməd müəllimin sözündən çıxış eləyərəkdən çox maraqlı bir məqama gəldik, çatdıq. Deyir, mən bazara götürürəm, heç nəyə pul vermirəm. Yəni, bağı olan, doğrudan mı göy-göyərtiyə, mir-meyvəyə pul vermir? Elə öz bağından bəhrələnir. Mən sizə bir şey deyim. Deyin. Deməli, bağ, torpaq deyir, öldür məni. Dirildim səni. Ağaclar da elədir. Bəzən insanın əli kəsmir, əli gəlmir. Payızda yaz qabağı ağacları budamaq onların xeyrinədir. Onlar artırlar. Ümumiyyətlə, bağlarda göyərti əkirsənsə, mən məsələn nara pul vermirəm. Tut öz bağımızdan. Şirin narda tırşınardır. Şirin də var, tırş da var. Baxırda gülöşəsi var, yeri nar var, göyçən nar var. Hər cür. Tutlardakı müxtəlif cür, mən xar tutları artıq calaq eləmişəm, düzdür, həmişə xar tutu bazardan da alıram, mən xoşdurum xar tutu. Ənciri öz bağımızdan yığırdım, belə də ki, sən ağacdan ki, dərib yemədin. Meyvə başqa olur da, onun tamı başqa olur. Təmiz onun tamı başqa olur. Bir də görürsünüz ki, orada göyərtili bir yer var. Göyərtili bir yer var. Yığırlar göyərtini, kəsirlərlər. Mənə məsələn həmişə uşaq vaxtı acıqlanırdılar mənə ki, deyən onu qumlu qumlu. Mən gedirdim, görürdüm, heç kim baxmır. Mən onu əylirdim, deyirdim, görəsən dişlə qopardıb necə yerlər göyərtini yerdən. Qopardıb, əsas elə onun duzu da elə oradadır ki, ləzzəti de oradadır ki, yuyulmamış, o yiyirsən orada. Maraqlı xam sizə necə? Elə Ceyhun bəyən sözlərinə mən də şərikəm. Çünki bağın ümumiyyətlə deyim də, göyərtisinin tam başqa tamı var.
pomidor xiyarın tam başqa tamı var. Meyvələr də o yığıb bir üstünə də silib bir yemək var. Onun da bir başqa tamı var. Yəni mütləqdir. Məsələn biz mənim yəni ətrafımda xalalarım, dayılarım var ki, bağları olanlar var. İnandırım ki, biz yayda gələndə bir başqa zövq alırıq. Çünki niyə? Yəni xiyar pomidordur, badımcandır, bibərdir. Yəni indi sadalamaq istəmirəm. Müxtəlif meyvə tərəvəzlərdir ki, məhz bağdan gəlir. Hətta yuyursan onu bir qabda belə yarpaqları da içinə tökülmüş alır. Tut çırpmaq, tut çırpmaq bilirsiniz nədir? Toyuq cüzəsi də var. Əkbər, tut çırpmaq böyük bir keyfdir. Uşaqlığıma qaytardınız. Hə, atdan tuturuq, tutu çırpırlar. Gözləyirsən ən irisi düşəndə bir də görsən səndən qabaq 3 dənə əl getdi ona. Yəni maraq bundadır əlbəttə ki. Çox maraqlı bir məqama gəldik, çatdıq. Əgər sizin bağınızın o ağacı qonşu asardan otaya düşürsə və oturduğunuz yerdə görürsüz, aha, kimsə meyvələrdən dərir. O meyvələrin dərilməsinə reaksiyanız necə olar və yaxud necə olur? Mən yaxşı deyərdim. Qoy elə bağımızın meyvəsindən amı dalsında, nə fərq eləyir? Valla, bir şey deyim də, bizdə bağlarda, öz bağımızda çoxdur. Qonşunun ağacı mənə tərəf gəlib, mənim tutum ona tərəf gedib. Yəni, əgər o qonşunun, biz baxırıq da, ağac əgər hasara maneçilik törədirsə, qarşılıqlı razılıq şəklində ağacı budamaq olur. Amma yox, əgər onun həyətinə gedibsə, heç bir etiraz yoxdursa, təbii ki, o meyvədən hamı dadmalıdır. Elə bir ağac... Sən heç qovublar, Novxan. Elə bir ağac yoxdur ki, elə bir ağac yoxdur ki, onun meyvəsini yiyib qutarasan tam və yaxud da üstündə qalmaya ya da soğulub yerə xoşəngə çevrilməyə filan olmaya. Mütləq ondan hamı dadacaq, ağacın üstündə də əlavə qalacaq, hamıya yetəcək yəni. Qovmaq haradan? O bizim başımıza gəlib, uşaqlıqda, meyvə olursa. Biz kəndə zəmə gedin, kimin bağından o təzə alma dəyən vaxtı, o gözəl görünür axı ağaçla. Göbizə gördün, yaşlı bir adam hasa ilə gəl. Abala, kimin nəvələrisiz? Əslində deyilər, əli ağacın budağı qonşunun asarından otaya düşürsə, bu onun payıdır ya. Yəni, o oğulluq sayılmır. Onun halal xoşudur. Belə bir ifadə çəkmişəm mən. Belə deyil, yola da belə deyək keçsə, kimsə uşaqlar yemək istəyirsə, mənə elə gəlir ki, biz belə deyək də, biz tərəfdə biz yeməyə çox həssas insanlarıq. Həm də ki, sənin barından, belə deyək də, yetişdirdiyin bardan hamının dadmağın nəyi pisdir.
sürpriz qonaq deyirlər gəlib. Mənə demişlər sürpriz qonaq olacaq, amma mən bilmədim hardan, necə. Veriliş qutarı. Ah, ay İlmanı. Bu həm də bizim qonaqlar üçün sürpriz olacaq. Elnare, mənim sənə dostum. Xoş gəlmişsən, səfa gətirmişsən. Yetərlidir, yetərlidir. Buyur, buyur. Tam ortaya gəl, dərək al. Xoş gördük. Sürpriz. Doğrudan da sürpriz. Bu da axı çiçəyimdəndir. Ən yaxın, Əkbər. Bəli. Ən yaxın dost. Ən yaxın tərəf müqabili. Çox sağ ol. Öz sevimli həmkarının bu əziz günündə necə yanında olmaya bilər? Çox sağ ol, əziz olasan. Bax elə buna görə də, mən sənin çox saylı tamaşaçıların qarşısında, elə sənin öz verişindən təbrik etmək üçün təşrif buyurmuşam. Çox sağ ol. Bu əziz günündə ölkənin ən öndə gedən kanalı ATV-də olmağımdan məmnunluq hissi duyuram. Əkbər, mən səni həm ad günün, həm də bu yaxınlarda prezident mükafatı almağın münasibəti ilə ürəkdən təbrik edirəm. Çox sağ ol, minnətdaram. Çox sağ ol. Əkbər, sən həqiqətən gözəl və ədəbli insan. Çox sağ ol. Əziz və səmimi dost. Oy, tər bastı məni. İstedadlı aktor və əvəz olunmaz tərəf müqabilimsən. Çox sağ ol, qarşılıqlıdır. Sənə arzun budur ki, bax bundan sonra da çəkildiyin seriallar sonsuz. Teatrda oynadığın rollar saysız hesabsız. Apardığın verilişlər uzun ömürlü. Allah ağzından eşitsin. Özün də ki, həmişə yaşar olasan. Çox sağ ol, minnətdaram. Ay gözəl xanım, sənin şad xəbər olasan. Bunu beyaqdan dinəndə, qız da. Məsafə saxlamaq şərtin. Mübarəkdir, mübarək, ad günün, şad günün, mübarəkdir, mübarək, ad günün, şad günün, mübarəkdir, mübarək. Təşəkkür. Biz əksirində çox utandıq. Niyə? Biz bilmirdik, doğrudan bilmirdik. Sizin elə gəlişiniz, sizin ifalarınız, bu xoş ovqatınız mənim üçün nə edəsəz deyər. Hələ mən belə bir ovqata getməmişdim, utandım. Xanım gəlir, mən bayaqdan axçıçəyəmə edirəm, bir tort da axçıçəyimləndi. Sən demə, bugün bizim əziz dostumuzun, qardaşımızın ad günüdür. Çox sağ olun. Səni təbrik edirik. Çox sağ ol. Oğlan olasan, Əkbər. İnsan dünyaya gələndə Allah Teala bilir ki, ona nə qədər ömür bəxş edib də, sənə o ömrü gözəl mənalı keçirməyi arzulayıram. Mən gözəl dostum, qardaşım, illərimizin dostu. Mən də öz, belə deyək də, Əkbərlə biz illərdir praktika görə-görə gəlirik bu sənətdə. Mən sənə bir şey deyim, Əkbər. Sən özüvə görə, yox, ümumiyyətlə sənin duruşun, Ali canablığın, Dixon haqqında ümumiyyətlə danışmaq istəmirəm, çox yüksək bir məktəbdir. Gülərüzdüyün, sənə heç nə eyham da vurmaq lazım. Sən özün, bəlkə də sənin adın Arif ol, sən elə hər şeyi tutursan ki, Əkbər, səni təbrik edirəm, böyük oğlan olasan. Minnətdaram, çox sağ ol. Təbriklərə qoşuluruq, təbii ki, inşallah ki, sevənlərim, təbii ki, mən belə başa düşdüm ki, bugün demək elə biz bəlkə də xoşbəxt insanlardandıq ki, ətrafındayıq sevənlərdən. Bəli, daima sevənlərinizin əhatəsində olasınız. Maşallah, böyük kollektiviniz var. Kollektivinizi də sizin belə deyək də sayənizə təbrik edirəm. Və uğurlarınız bol olsun. Həmişə belə gündən günə də elə belə uğurlu olsun. Gör ad günü hansı günə təsadüf edir? Ramazan bayramı. Bəli, bəli, bəli. Çox, yəni Allah Teala tərəfindən hər adama da bu qismət olmur. Düzdür, illərdə o vaxt dəyişsə də. Amma mən belə təsəvvür edim ki, elə biz özümüz də, elə siz də Əkbər, Allah Teala'nın sevimli bəndəsiniz. Bəli, bəli. Çox sağ ol, əziz dostlar. Minnətdaram, Elnarə, mənim əzizim, dostum, tərəf müqabilim, teatrımızın aparıcı aktrisası. Çox sağ ol bu iltifatına görə və mən indi hiss elədim ki, o tortu sənin ömürgün yoldaşın Elnur hazırlayıb. Çünki şirniyyatçıdır, Elnura da təşəkkürümü bildirirəm və mən teatr aləmində olmağımdan xoşbəxtəm. Və bugün çox xoşbəxtəm ki, ATV telekanalında mən çalışıram. Mənə bu şərəti yaratdıqlarından görə şirkətimizin prezidenti Azər müəllimə təşəkkürümü bildirirəm. Yaradıcı departamentin rəhbəri Qurban müəllim Səlimova təşəkkürümü bildirirəm. Komandamıza təşəkkür edirəm. İndi ehtiyat edirəm, birdən sonda vaxt çatmaz deməyə imkan edə bilmərəm. Ona görə indidən təşəkkür edirəm bütün komandamıza, redaktorumuz Sevinç xanıma, Azada, prodüserimiza, bütün çalışan texnikaya təşəkkürümü bildirirəm. İndi mənə deyirlər ki, sənin oynadığın bir tamaşadan bizim sevimli aktrisamız
Afak xanım Bəşir qızı ilə bir tamaşamızdan fraqment təqdim edəcək. Bu da mənə bir sürprizdir, həm də bir hədiyyədir. Buyurun təqdim edin, mən də baxım. Sevilən sənətkarımız Azərbaycan Respublikasının xalq artisti, şöhrət ordenli Afaq xanım Bəşir qızını ürəkdən salamlayıram. Afaq xanım, doğrudan da biz gənclərə elə səhnəyə gəldiyimiz gündən hər zaman dəstək olmuşsunuz, səhnəmizdən əksik olmayasınız. Hər zaman mən Afaq xanımı elan edəndə deyirəm, səhnəmizin sevinci, insanlara gülüş, təbəssüm, xoş ovqat bəxş edən can sağlığı arzu edirik sizə Afaq xanım. Var olun, minnətdarıq dəstəyiniz üçün. Sənə bir sualım. Elə. Buyur, buyur. Aha, sol ayağışa tutursunuz mən. Sən sənət vəlinə almaq istəmirəm. Ant günündə nə hisslər keçirirsən? Ay, nə gözəl dedin onu. Əslində mən fərqinə varmışam. Elə insanlar var ki, ad günlərində gileylənirlər ki, yaşlarının üstünə yaş gəlir. Ay, qocalırıq, yaşlanırıq. Hətta mən fərqinə də varmışam ki, bir çoxları həmin gündə mobil telefonlarını belə söndürürlər ki, onlara SMS gəlməsin, təbrik zəngləri gəlməsin. Amma mən özümü həm bioloji, həm də fizioloji baxımdan gənc hiss elədiyimə görə, yaşımın üstünə yaş gəldikcə mən elə bilirəm daha da gəncləşirəm, daha da cavanlaşıram. İndi bir söz deyim də sizə. İndi bu yaxın keçmiş zamanda bu baş verib. Bəzənim düzənib indi evdən çıxmalıyam. Qızıma deyirəm ki, siz tez böyüyürsünüz, məni də qocaldırsınız da. Tez böyümüyün də, qoy ata cavan qalsın. Mənə qayıdıb nə desə yaxşıdır. Deyir, səndə qocalan üz var. Yəni, əgər evin daxilində olan balalar da məni belə görürlərsə, maşallah. Tamaşaçı istəyi, dostların məhəbbəti məni belə gəlir ki, yaşlanmağa qoymayacaq və hər zaman yaxşı hisslər yaşayıram adımında. Əkbər, sən sayılıb seçilən çox az nadir aparıcılar var ki, sən əvəz olunmazsan. Çox sağ ol. Mən bunu dəfələrlə demişəm, mənlə müsahibə götürülən zaman demişəm ki, artıq az oxuduğum ildə ilə 21 ilim artıq tamam olacaq. Bu il bitəcək. Deyirəm ki, bu illərimin ərzində çox az aparıcılar var ki, artıq onlar barmaqla sayılasa qədər ki, onlardan da biri sənsən. Çox sağ ol. Sən gəlin hər zaman bizim üçün əziz və bizim üçün yox, bütün tamaşaçılar üçün. Çox sağ ol, əziz olasınız. Mən onu deyim ki, əziz qardaşım Əkbər, deyəcəyəm. Bu Allah Taalanın sizə yazdığı bir yazıdır. Hər adama olmur bu. Məsələn, mən Planet Parniz Bakuda da sizi izləmişəm. Bəli, bəli. O icra başçısı rolu, bəyən belə rəqs. Hər dəfə mən hara gedirəm, orada o mənalar, o rəqsin özünü yaratmaq, o siz elə bil ki, aktyor olanda da təkcə teatr aktyoru yox, kinoda da siz öz rolunuzu icra edirsiniz. Siz sabah yumurda da, satirada da, komediya, lüboy janrda fərqi yoxdur. Çox sağ ol. Bu Allah Taalanın sizə yazdığı bir yazıdır ki, çox sağ ol. Bəlkəm də elə inşallah 50-li yubileyinizdə elə bu cürdə sveji, bu cürdə sağlam qalacaq. Çox sağ olun. Allah Taalanın yazısı. Çox sağ ol, əzizlər. Minnətdar, mən tortu göstərmək istəyirəm. İndi bilmirəm necə. Çünki üzü çox gözəl nəqş olunub. Həm gündən günənin loqosu, həm ATV-miz, həm də ki mənim ən çox sevdiyim şəkillərdən biri. Telekanalında gündən günə proqramı davam edir. Əziz tamaşaçılar, bağçılıqdan, bağbanlıqdan danışdıq və sonra da gedişatda Elnarə xanımın gəlişi ilə mənim bu gün ad günümün vurğulanması məqamı gəldi, çatdı, yetişdi. Mən doğrudan da çox xoşbəxtəm və çox şadam ki, məhz mayın 23-ü doğum günü bugün mənim efir günümə, proqramımızın efir vaxtına təsadüf edib. Reklamlar arasında bizim əməkdaşlarımız da məni məlumatlandırdılar ki, bir sujet də var. Məni yaxından tanımaq istəyən, bəlkə də tanımayan insanlar üçün bilinməyən məqamlar üzə çıxacaq. Buyurub, baxıb izləyə bilərsiniz. Onu hər kəs bir cür tanıyır. Daha yaxın çevrəsi emosional, həssas, ruh adamı və istedadlı aktyor kimi. Yalnız ekranlardan görənlər üçünsə, ilk növbədə onun bir-birindən maraqlı obrazları önə keçir. Çünki özünə qarşı hədsiz dərəcədə tələbkar olan Əkbər Əlizadə sənət camiəsində yalnız sənəti ilə iz qoymaq istəyir. Bugün Əkbər Əlizadənin günüdür. Ad günü təbrikinə qoşularaq keçdiyi yola nəzər salaq. 23 may 1977-ci il Bakı şəhərində anadan olub. Lap uşaq yaşlarından incəsənət sahəsinə maraq göstərib. Elə bu istək onu Azərbaycan Dövlət Televiziyasının Qırmızı Qərənfil mahnı və rəqs ansamblına gətirir. Düz 10 yaşında ilk dəfə mavi ekranda görünür. Sonralar Əkbər Əlizadə müğənnilik qabiliyyəti sayəsində bir çox sənətkarları tamaşaçılara məhz belə təqdim edə biləcəkdi. Buradan sizin qapıya tək elçiləri düzünə doya kimi sən küsməsən toydan sonra düzələ. Ancaq
Ancaq Əkbərin taleyində aktyor olmaq, bir ömürdə neçə-neçə ömrü yaşatmaq vardı. 1994-cü ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Dram Teatrı və Kino Aktyoru Fakültəsinə daxil olaraq bu sənətin sirlərini xalq artisti Cənnət Səlimovadan öyrənir. Daha sonra təhsilinin magistr pilləsinə də yiyələnir. Öncə vətən deyən Əkbər bu illər ərzində əskərlik xidmətini də başa vurur. Bakı Kamera Teatrı, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrı, Bəşir Teatrı, Planet Paniz Baku, Kivin Teatrının səhnələrində bir-birindən maraqlı rollar oynamaqla yanaşı, düz 27 ildir ki, biz onu Azərbaycan Dövlət Akademik Musiqli Teatrının aktyoru kimi tanıyırıq. İstedadı ilə hər zaman fərqlənməyi bacaran Əkbər Əlizadə 2009-cu ildə Əməkdar Artist Fəxri adına eləcə də dəfələrlə Prezident mükafatına layiq görülüb. Hər ad günü bir hesabatdır. Saysız-hesabsız rollar, aparıcısı olduğu müxtəlif verilişlər, televiziya tamaşaları və bütün bunların önündə gələn sənət eşqi. Bugün Əkbər Əlizadə özü özünə hesabatı belə verir. Hər zaman mənəvi güc aldığı doğmaları, övladları üçünsə layiqli oğul, vəfalı ömürgün yoldaşı, qayğıkeş atadır. Ad günün mübarək. Çox sağ olun, minnətdaram, minnətdaram komandamıza, yaradıcı heyətimizə təşəkkürümü, minnətdarlığımı bildirirəm. Çox xoşdur, inanın. Ad gününü qeyd edən insan həyatında hansı anları yaşayırsa, mən bu dəqiqə səhnədən canlı olaraq tamaşaçılarla bu sevinci bölüşürəm. Mənim üçün 100 qat artıq o sevinç hissləri bax belə pərvazlanıb göyün 7-ci qatına ucalır. Mənim daimi izləyicim bugün ATV telekanalına yaxınlaşdı, xəbərdardır. Həm izləyicim, həm tamaşaçım. Gülsəfa Məmmədova mənim şəklimi bu yağlı boya ilə kətan üzərinə nəqş etdirmək, məni təbrik etmək istəyində olub. Gülsəfa, təşəkkürümü bildirirəm sizə. Çox sağ olun, görünür şəkil. Bənzədə bilib. Çox. Valla, Əkbər, Aycan. Qardaş qızının sözü olmasın. Aha. Nə qədər şəkil çəksələr də həyatda ondan da cavansan. Allah sağlasın. Təşəkkürlər, minnətdarım. Bir sürprizimiz də var. Ay, nə gözəl. Kim? Mən Əkbəri çox gənc yaşlarından tanıdım. Ona görə ki, hələ Mədəniyyət Nazirliyində çalışarkən, bizim dövlət tədbirlərində, o zamanki Respublika Sarayında, indiki Heydər Əliyev adında möhtəşəm sarayımızda keçirilən bütün dövlət tədbirlərinin demək olar ki, necə deyərlər, əvəz olunmaz aparıcısı Əkbər idi. Daha sonra onun rollarını gördük, bir-birindən maraqlı rollarını gördük və ən böyük rolünü isə mən onun gördüm 2000-ci ildə. Dramaturg Tamara xanım Vəliyevanın Bankir Adaxlı əsərində bəstəkar Emin Sabitoğlu çox gözəl bir musiqi yazıb bu əsərə. Bilirsiniz ki, bu əsər bugünə kimi bizim teatrın repertuarındadır. Və Əkbərin o rolunu həmişə çox sevə-sevə xatırlayıram. Əkbər onda çox gənc idi və tərəf müqabilləri möhtəşəm aktyorlarımız idi. Hacıbaba Bağırov idi. Hər kəsin kumiri olan bir sənətkarımız Afaq xanım Bəşir qızı idi o zaman da. Bu müdrik sənətçilərin arasında, sənətkarların arasında Əkbər itib batmır ki, onların səviyyəsinə çatmağa can atırdı. Görünür elə bu can atmalar da, bu necə deyərlər, çalışmalar da onu bu günləri tamaşaçıların sevimlisi eləyib. Biz pandemiya günlərindən öncə Hicran komediyası üzərində işləməyə başlamışdıq. Əkbərin ad günü münasibəti ilə tamaşaçılara bir ekskluziv bir xəbər vermək istəyirəm ki, bu tamaşada, yəni biz inşallah karantin günləri bitəndən sonra biz tamaşanın məşqlərinə yenidən başlayacaq və bu tamaşada Əkbər Dadaşbala rolündə çıxış eləyəcək. Həmən obraz ki, siz Siyavuş Aslanlı bu roldan sevmişsiniz. Nədənsə taleyinə Siyavuş Aslanlı oynadığı rollar düşür Əkbərin və mən ümidvaram ki, bu rolün öhdəsindən Əkbər çox böyük uğurla gələcək. Və mən inanıram ki, Əkbərin böyük uğurları hələ qabaqdadır. Bax, mən ona belə möhtəşəmliyi, bu sevgini və belə yadda qalan obrazları yaratmasını arzulayıram.
Azərbaycan Dövlət Akademik Musiqili Teatrının direktoru, rəhbərimiz, əməkdar incəsənət xadimi Əli Qismət müəllim, mən sizə sonsuz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Çox sağ olun, xoş sözlərinizə görə. Adətən teatr rəhbəri, direktoru hər bir işçisini onun işinə görə, peşəkarlığına görə, təcrübəsinə görə qiymətləndirir. Amma mən bilirəm ki, həm də Əli Qismət müəllim məni insani keyfiyyətlərimə də görə dəyərləndirir. Çox sağ olun, bu münasibət, bu ünsiyyət qarşılıqlıdır. Mən sizə can sağlığı arzulayıram, Əli Qismət müəllim. Və arzulayıram ki, bundan sonra da məhz sizin rəhbərliyiniz altında bizim teatr yenə də irəliləsin, inkişaf etsin və yeni-yeni premyeralar, gözəl tamaşalar təqdim etsin öz tamaşaçılarına. Minnətdarlığımı bildirəm, bir daha alqışlayıram sizi. Böylükdən əksi olmayasınız və indi mənə bizim prodüserimiz Azad da deyir ki, təbriklər gəlməyə də davam edir. Bilirəm ki, bu təbriklər proqramımız bitəndən sonra da yenə də gələcək və bəri başdan bütün tamaşaçılarımıza dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm və Azərbaycanımızın əməkdar artisti, sevimlimiz, mənim çox sevdiyim Baloğlan müəllim Əşrəfov da məni təbrik edir hal-hazırda. Təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Ay can Elmarə. Əkbər, mənim sənə bir sualım var. Mən sənin rollarına daha çox bələdəm. Belə bir sual vermək istəyirəm buyur sənə. Elə bir rolun olubmu ki, sən onu oynamaq istəməyəsən və sənə mənfi təsir bağışlasın? Ah, yaman yerdə axşamladı. Yox, elə bir rol olmayıb, Elnara, inanın. Və hansı rolda mənə həvalə olunubsa, indi mən çalışacağım ki, Hicran tamaşasında da bizim böyük sənətkarımız Siyavuş müəllimdən sonra o rolu özümə məxsus şəkildə təqdim edim. Çünki o möhürü qoyulmuş bir tamaşadır. Elə mən düşünürəm ki, aktyor rolunu yaxşı da oynaya bilər, pis də oynaya bilər. Amma aktyor rolunu hər zaman düzgün oynamalıdır ki, tamaşaçıya istədiyi mesajı ötürə bilsin. Yox, elə bir rolum olmuyor İllara. Təşəkkür edirəm hər birinizə. Məsələn, Əlqismət müəllimi buradan salamlayırıq. Əlqismət müəllimin sözlərində qulaq asdım. Mənim indi nə təəccüblü gəlir? Ümumiyyətlə, o Sabit Rəhmanın Hicran tamaşasında bəli, obraz olaraq rəhmətli Hacı Baba müəllim şef, şefi qərdəş, bəli, Dadaş Bala, Balaca Kök Şləpada, Siyavuş Aslan, Nəsibə xanım da Allah rəhmət eləsin, qız bacı, biz ona dönə-dönə, mən inanırsınız uşaqlarıma onu baxdıram ki, bax, o hababam sinifi nəzərdə o belə şeylərə baxın. Mənə bir şey qəribədir ki, axı sizin prototipiniz, bəli, prototipiniz biraz başqa obrazdadır. Mən fikirləşirdim, siz orada o, mənə deyir bir vec qayınım var, evlənmir, Orxandır. Mən fikir, siz Dadaş Balanı necə yaratmaq düşünürsünüz? Mən özüm özümdə onu çox fikirləşmişəm, Ceyhun qardaşım. Mən düşünürəm ki, o baxımdan mən bütün stereotipləri qırmağa müvəffəq ola biləcəm və aktyor keyfiyyətlərimlə tamaşaçıya yeni bir Dadaş Balanı təqdim edəcəm. Çox çətin olacaq, çox çətin olacaq. İnşallah yaxşı olar. Bu ad günümdə bir yük qoyuldu mənim boynuma. İnşallah hazır olar, hamılıqla sizi dəvət edəyərim. Elnara, sənə təşəkkür edirəm. Yeganə xanım, sizə təşəkkür edirəm. Ceyhun qardaşım, sizə, İlahə xanım, sizə, bütün komanda heyətinə, ATV telekanalına, rəhbərliyinə minnətdarlığımı bildirirəm ki, bu şad günümdə mənim sevincimə şərik oldular. Biz bağçılıqdan, bağbanlıqdan danışdıq. Əslində, sənətdə olan insan da elə elədi. Deyir, nə əkərsən, onu da biçərsən. Sənətdə olan insan hansı uğurlarını, hansı yaradıcılığında baş verən məqamlarını tamaşaçıya bəxş edirsə, elə qarşılığında da onun bəhrəsini görməyə nail olur. Bugünlük bu qədər. Sağolaşırıq sizdən. Gələn həftə 12-15-də Gündən Günə proqramında görüşmək ümidi ilə və mən proqramımızın sonunda hamınıza öz təşəkkürümü, minnətdarlıq hissimi Tilman Hacıyevin Hardasa Sevgi Var mahnısını səsləndirməklə bildirmiş olacağım. Sağlıqla qalın. Səni mən gözləyirəm, bir vəfalı yar izləyirəm. Neyləsin bu yollar, hardasa sevgi var, bizi gəzir ey axtarır yar, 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 yar. Neyləsin bu yollar, hardasa sevgi var, bizi gəzir ey axtarır yar. Hicranı
ayrılırız gün düşürük. Dünyadardı biz görüşürük. Neylesin bu yolla, haradasa sevgi var. Bizi gezip yaktarır yar, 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 yar. Neylesin bu yolla, haradasa sevgi var. Bizi gezip yaktarır yar. Hem gülüm sende, üzüm gülür biz görüşende. Yazda çiçeği kışta nicat gözleyirik. Bir vefalı yar izleyirik. Neylesin bu yollar, haradasa sevgi var. Bizi gezip yaktarır yar, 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 yar. Neylesin bu yollar, haradasa sevgi var. Bizi gezip yaktarır yar. Bizi gezip yaktarır ya.